regionda doğrudan da çox ciddi hadisələr baş verir. Xüsusilə də Rusiya üçün ciddi hadisələr baş verir. Ona görə ki, əvvələn bundan əvvəl Moskvadan yayılan elə xəbərdə deyildiyi kimi bir protokol qaydası olaraq hər iki dövlət başçısı yenidən prezident seçilibdir. Ondan sonra belə bir görüşün olması vacib idi. İkinci bir tərəfdən isə doğrudan da Cənubi Qafqazda baş verən proseslərdə Rusiya bütün diqqətini nə qədər Rusiya-Ukrayna cəhbəsinə yönəltsə də, Cənubi Qafqaz da Rusiya üçün kifayət dərəcədə əsaslı ciddi bir yerdir. Xüsusilə Avropanın tətbiq etdiyi sanksiyalardan sonra Rusiyanın Avropa, ən azı Türkiyə çıxışının faktiki olaraq quru yollarını yalnız Azərbaycan vasitəsinin olduğunu çox yaxşı bilir. Ümumiyyətlə, digər ölkələrə də çıxışını bunu bilir. Ona görə də Azərbaycanla münasibətlərdə belə deyək, əsaslı bir məsələlər var. Ən vacibi mən isə deyərdim ki, Rusiya sürməramlıq hərbi kontingentinin Azərbaycan ərazisindən çıxarılması, biz əvvəllər informasiya verildi, yaxı ki, hər iki dövlət başçısının qərarı əsasındadır. Artıq əgər bu telefon danışığı olubsa da, indi artıq əyani şəkildə görüşlər var və bu görüşlərdə bəzi detallar, yəni ki, perspektivdə təkcə Azərbaycandan çıxarılması deyil, çünki zamanında hələ Putinin də dövlət başçısı olduğu vaxtı bilirik ki, Qəbələdən də Rusiyanın sonuncu belə də ki, o dövr üçün qoşunları çıxarılmışdı, məhz bizim prezidentin belə də ki, apardığı danışıqlar sayəsində. Sonradan 44 günlük müharibədən sonra gəlişi biz bilirik və nəzərdə tutulmuşdu ki, 25-ci ilə qədər, yəni ki, bütün bunlar hamısı Rusiyanın perspektivdə bölgədə daha nələr əldə edəcəyi və mümkün itirəcəkləri barəsində müəyyən itirəcəkləri dəndə Azərbaycanda itirəcəkləri elə bir şey yoxdur. Çünki əsas məsələlər doğrudan da iqtisadi münasibətlərin inkişafı, hətta siz qeyd elədiyiniz kimi Baykal-Amur magistralının veterinarı ilə görüşü məsələsi, bu mədəni tərəfi də var. Bu münasibətlərin belə mehriban olduğu məsələ. Amma Çınarı xanım, burada bir məsələni də nəzərdə tutaq. Perspektivdə Ermənistan tərəf deyir ki, Rusiya, Ermənistan-Azərbaycan sərhədinin müəyyən hissəsində Rusiya hərbçiləri dayanıb. Bilirsiniz ki, və artıq bu müşahidə məntəqəsi yox, dayaq məntəqəsidir. Yəni ki, biz bunu Zəngilan azad eləyəndə də gördük ki, orada Rusiya bayrağı qaldırılmışdı. Çox güman ki, perspektivdə həmən bölgədən Ermənistanın təkidi ilə deyək ki, oradan çıxarılacaqdır. Hər halda bu məsələlər də Azərbaycan prezidenti ilə müzakirə olunacaq, çünki faktiki olaraq üz-üzə dayanan Rusiya sərhədçiləri ilə Azərbaycan sərhədçiləridir. Əlaqələr münasibətlərin inkişafı, Türkiyə ilə münasibətlərin inkişafı, enerji məsələləri çox vacib məsələlərdir. Çünki kifayət dərəcədə Rusiya tətbiq olunan sanksiyalar var. Azərbaycan çox önəmli rol oynayır burada öz infrastrukturu ilə. Bütün bu məsələlər müzakirə olunacaqdır, bunlar öz yerində. Amma siz deyən ki, burada Ermənistan məsələsi daha, mən hesab edirəm ki, Rusiyanı daha çox düşündürür, Rusiyanı daha çox narahat eləyir. Eyni zamanda Ermənistanı da narahat eləyir. Rusiya mətbuatına əsaslansaq, Ermənistan baş nazirinin də Rusiya səfəri gözlənilir. Hətta sual olunur ki, Paşinyana, siz bu səfərə gedəcəksinizmi? O deyir ki, getməməyim üçün elə bir əsas maniyyə yoxdur.